El Arabaz. Xüsusi şəkildə modifikasiya olunmuş çox təyinatlı El Arabaz. El arabası ikinci növ linkdir. Qüvvədə qazanc əldə eləmək üçün istifadə olunur. İndi isə el arabasının qüvvədə necə qazanc verdiyinə baxaq. El arabasında dayaq təkərdir. Qaldırıcı qüvvə bura tətbiq olunur. Ağırlıq qüvvəsi isə bu yüklərin ağırlıq mərkəzinə tətbiq olunur. O da hardasa buralara düşür. Dünya bu yükü özünə doğru cəzb edir. Dayaqda qaldırıcı qüvvəyə qədər olan məsafə, qaldırıcı qüvvənin qolu bu ipin uzunluğuna bərabərdir təxminən. Dayaqdan ağırlıq qüvvəsinin tətbiq nöqtəsinə kimi olan məsafə təxminən bu ipin uzunluğuna bərabərdir. Buradan da görüldüyü kimi qaldırıcı qüvvənin qolu ağırlıq qüvvəsinin qolundan təxminən 3 dəfəyə yaxın böyükdür. Ona görə də biz bu ağır yükü 3 dəfə daha az bir qüvvə ilə qaldıra biləcəyik.